Mingəçevir 2023-cü ilin Gənclər Paytaxtıdır. Layihənin açılış mərasimində rəsmi şəxslər, rayon ictimaiyyətinin nümayəndələri və fəal gəncləri iştirak ediblər. Gənclər Paytaxtının rəmzi açarı Tovuzdan təhvil alınaraq Mingəçevirə təqdim olunub. Mingəçevirə həm də şəhərin loqosu verilib. Mərasim çərçivəsində 2022-ci ildə təhsil, mədəniyyət, ədəbiyyat, tibb və digər sahələrdə fərqlənən gənclərə mükafatlar verilib. Sonra Heydər Əliyev mərkəzində gənclər üçün motivasiya forumu keçirilib. Mingəçevir Gənclər Paytaxtı 2023 tədbirləri çərçivəsində gənclər evinə və Kür Olimpiya İdman Tədris Mərkəzinə media turu da təşkil edilib.